Lənkəran şəhər Uşaq Gənclər İdman Məktəbinin gənclərdən ibarət Yunan-Roma güləşçiləri Bakıda keçiriləcək növbəti yarışda iştirak edəcəklər. 1996-1998-ci il təvəllüdlü idmançılar Hünər Meydanı Respublika Seçim Turnirində mübarizə aparacaqlar. Yarışda Lənkərandan 8 güləşçi rəqiblərindən üstün olmağa çalışacaq. Güləşçilər artıq hazırlıqlarını yekunlaşdırmaq üzrədirlər. Son təlim günü isə cənublu güləşçilər çəkilərini müəyyənləşdirəcəklər. Yarışda ilk 3 yeri tutan idmançılar medal və diplomlarla, həmçinin pul mükafatı ilə təltif olunacaqlar. Qalib və mükafatçılar yığma komandalarının heyətinə cəlb ediləcək və beynəlxalq yarışlarda ölkəmizi təmsil etmək hüququ qazanacaqlar.